Murat, bütün otaqların açarı səndə olacaq. Bəzi otaqların açarı da sizdə. Yəni nəsə lazım olsa sizə Murada deyə bilərsiniz. Yəqin ki, hər şey aydın oldu sizə. Aydın oldu qadanalım, aydın oldu. Sən narahat olma. Düzdür, birinci dəfədir belə işləyirik. Narahat olma. Amma yerdə bir dənə də çöp görənməsin. Mən yenə də deyirəm. Mən ayda bir dəfə gəlirəm bura. Bəzən işlərim çox olur, 2 ayda bir dəfə gəlirəm. Amma əsas bizim üçün müştəri məmnuniyyətidir. Nə olur olsun, müştəri burdan narazı getməməlidir. Yəqin ki, bir problem olmaz. Olmaz qadanalım, olmaz. Tural, sən narahat olma qardaşım, mən buradayım. Çalışacağım ki, bir problem olmaz. Buna şübhəm yoxdur, Murad. Sənə inandığım üçün səni bura çağırmışam. Vəssalam, yəqin ki, hər şey aydın oldu sizə. Bircə qaldı sizi bizim mühasib xanımla tanış edeyim. Ailədə özü də gəldi mühasib xanım. İzran xanım, biz də elə sizin yanınıza gəlirdik. Tanış olun, mühasibimiz İzran xanım. İzran xanım, Murad mənim dostumdur. Həm də yeni administratorumuzdur. Xanımları da o gətirib işə. Gülgəz xanım, Əsmər xanım. Bundan sonra bir yerdə işləyəcəksiniz. Xəstəliyə tutarsan, birincində dəva dərmanı qutarmamış ikincini doğacaqsan, hə? Özün adam kimi də doğa da bilmirsən. Başın tutursan ayağın gedir, ayağın tutursan başın gedir. Birincidə səni az müalicə eləmişik yaz, hə? Ətə-ətə pul tökmüşük, yə səhər üçün. Doğduğundur de, göz qabağın. Gedirəm otağıma. Sonra gəlib mazımı çəkərsən. Yaxşı. Tələsmə. İşini gör qutar, sonra gələrsən. Sən necə adamsan, hə? Mən sənə nə demişdim, sən gedim nə demişsən olara? Mən sənə demədim ki, 2 günə malı satdıracaq. Gedirdim sən ki, Nazım malı satdıra bilmir. Budur dostum, budur qardaşdır. Hə? Kişi belə hərəkət eləyər. Necə yanı bilmədi? Necə yanı bilmədi? Biri sən mənə günə qoyublar, hə? Başlayaq eləyiblər, Hə? Pulu qabağcadan almışam, yaxşı eləmişəm. Dünya dağılmayıb ki. Dağılıb dünya. Dedim, biraz problem var, malı çıxarda bilmirəm.
Öyle ona göre dedim. Ne ki gün Sabri'nin malı çıkardı getirip vereceğim. Abi bilirsen ne var? Malı çıkardan kim ambardan? Getirip təhvil vereceğim size. Bundan sonra ben sözünden kurtardım. Gidip başka adam tapacağım. O beni döyen var ha. Ona da denen ki adam kişi olar. Yaxşı, elə də satdırarsan. Adam adamı elə döyər. Hələ arsız-arsız gətirib qapıya da tullayıblar məni. Zibri qaldı malları çıxartmaq. Zibilə düşmüş əmək. Muradı da işə düzəltdilər. Beş yaxşı olmadı. İzran xanım. Bəli, Turaməm. Murad sizə salam verdi. Aa, bağışlayın sizə Allah, biraz fikrim dağınıq oldu. Ey bir. Murad mənim dostumdur. Xanımları da o gətirmişəm. Muradın qohumlarıdır. Bundan sonra bir yerdə işləyəcəksiniz. Lap yaxşı. Murad, sənə nə lazım olsa İzran xanımın yanına gəl. İzran xanım çoxdan işləyir burada. Öz sənə hər şeyi izah edəcək. Başa düşdüm. Tural, sən tələsirsənsə get. Məncə elə bir şey qalmadı. İzran xanım, Əsmər xanım sizə bütün işlərinizdə kömək edəcək. Sizin də nəsə sözünüz olsa Murada deyin. Ən etibar elədiyim adamdır. Narahat olmayın. Yaxşı, mən gedim. Oldu qardaşım, get, narahat olma, buradayım mən. Buyurun, keçək otağımda danışaq. Buyurun, buyurun, buyurun. Oh, öldüm ay Allah. Ay kız, haradasın ha? Gel bu masımı çek. Oh, oh. Nətər yoxdur o. Dürən hicran çəkdi, qoydu bura. Bax gör, bəlkə yerə düşür. Axırıncı dəfə tabaq çəkmişsən. Az dedim sənə ki, axşam. Hicran çəkdi, qoydu bax bura. Qoy gedin, baxın, bəlkə o tərəfə qoymuşsan. Az yox, hara geyirsən. Deyirəm sənə ki, bax bura qoymuş, deyə hicran bura. Bəlkə düşüb çarpayın arxasına. Ay, bir çək, bax gör. Haradadır. Ana. Mən bu boyda çarpayını nətər çəkim? Az necə nətər çəkim? Və öy yığışdırırdın, eləyirdin, nətər çəkirdin? Yine də çək də. Mən belim ağrır, mən çəkə bilmirəm. Ana, qoy Əsvi çağırın, gəlib çəksin. Mən tək çəkə bilmirəm. Köpəyin qızı. Hardan başa düşdü bu? Ay Hicran, başına dönün. Niyə hirslənirsən ki? Mən hirslənmirəm, əzizim. Mən hardan bilim ki, sən burada işləyirsən? Sən niyə yalan danışırsan mənə, hə? Güya sən bilmirdin. Güya sən xəbərin yox uydu mən burada işlədiyimdən. Qızın deyib də yəqin. Ay tövbə, yazıq Şəhla. Onun heç xəbəri yoxdur ki, bura gəlməyimizdən. Yaxşı görə. Güya Şəhla bilmirdi, hə? Yox. Bəsdir də. Çıxın gedin burdan, çıxın. Puh! Bizim də ürəyimiz getmirdi elə səndən ötürü. Sən kiri. Hələ bunu ola bilsin. Ay Hicran, başağın dönüm. Bir yerdə işləyəndə nə olar ki? İndi biz də bir parça çörək qazanmağa gəlmişik dana. Nə olacaq ki bir yerdə işləyəndə? Bizim sahə nə? Maneçiliyimiz var ki? Göy, başqa yerdə iş yoxdur da, hə? Sən o bir parça çörəyi başqa yerdən qazana bilmərsən də, hə? Get başqa yerdə tap da işi. Niyə bura gəlirsən ki? Bu işi biz tapmamışıq ki. Qaynımın oğlu Murad tapıb dana. Ay tövbə, buranın iş adını da bilmirdim. Mən bilsəydim siz bura gələcəksiniz, mən müdürlə gedib əvvəlcədən danışardım. Hə? Mən artıq bura işçi tapmışam. Sizə ehtiyac yoxdur, əzizim. Çıxın, gedin. Gedin. Nədir? Nəyə baxırsınız? Çıxın, gedin də.
budur. Ay bala. Sağ ol. Allah gününü ağ eylesin. Neyse bunu koymayın. Doğru koymayın da mama. Hemşe gelip ben takmayacağım ki. En yere koy Şehva kapı verebilsin de sen. Ay ay. Ne var? Geç. Yaxşı. Sen git. Kızmaz mı çeker? Yaxşı gedim deme. Gelim görüm hardan pul tapıram ben getim. Yaxşı. Mama gör ne deyirəm. Sende 5-10 manat olmaz. Arada bir yastığın altında olur. Ay bala, ben de pul hardan gezir he? Bir pensiyam da odur değil bunlar da. Pensiyam bir aylık da odur getdi. Kaldım dermansız. Dermansız niye kalırsan he sende? Hicranı denen alıp getirsin de. Hicran neçə yere bölünsün he? Eve baksın, dermanlarına baksın. Yaxşı, yaxşı, yaxşı mama, yaxşı seninle deyim. Şəhla sen de gedin mamanın dermanını hazırla. Bir isti çay da ver içsin. Ben de gedim görüm neyim de. Hayda, ben indi haradan buldum. Kimi ağız açsın ey mama? Gördün mü onun elədiyini? Neyin edici? O mazora qəsdən açmışdı. Elə bildi ki, mən başa düşməyəcəm. Başın xarab olur. Nə demək istəyirsən, nəsən? O mazı deyirəm, ora qəsdən açmışdı. Anan heç vaxt o saatda maz çəkmir. Həmişə mən gecə yatanda çəkirəm mazı. Şəhla, indi durub bir maz çəkmirsən, tez danışırsan ona, hə? Sən eləməlisən, de kim eləməlidir ki? Asif, sən niyə maxara qədər qulaq asmırsan? Mən maz çəkməyə görə demirəm. Onu ora qəsdən atmışdı ki, mən ağır qaldırım. Qaldıranda da uşaq düşsün. Şəhla, başın xarab olub sənə. Simuzər elə şey eləməz, özündən söz çıxartmamalı. Niyə eləmir? Elə yaxşı deyilər ki. Sən olmasaydın onu maa çəkdirəcəkdi. Bilir ki, maa qaldırmaq olmaz. Ayrı vaxtda heç nə yadında qalmır. İndi mazın ora düşməyə nə tez yadında qalır, ha? Asif, vallahi deyirəm, qəsdən eləyir. Qəsdən eləyir ki, uşağım düşsün. Nə olur, Asif, heç olmasa sən bir söz de, bezmiş əməllərindən. Bən müdürə elə demədi axı. Mən hələ deməmişdim müdürə. Mən başqalarına söz vermişəm. Sizə ehtiyac yoxdur. Başandınım, ay Hicran. Biz indi qohumuq, sən bizi belə yollayırsan. Deyirsən, siz mən başa düşmürsünüz, hə? Deyirəm, başqalarına söz vermişəm. Onlar gəlib işləyəcəklər. Sizə ehtiyac yoxdur, çıxın gedin buradan. Ay, ma, buyur gedək də. Az bir dayan görmə. Ay, Hicrat, qadanalım. Biz də adamıq dana. Biz yiyəsiz zat döyürük, hə? İndi bugündən Murad da burada işləyəcək. Elə ona görə razılaşdım dana. Bizim sağa nə ziyanımız var ki? Sizin mənə heç bir ziyanınız yoxdur, ola da bilməz. Başa düşdün? Mən sizlə işləmək istəmirəm. Başqalarına söz vermişəm, çıxın buradan. Mənə var, az başqalarına söz vermişsən. Bu da o gün ki də bizi evdən qovdun. Mən səndən gəlib iş istəmişəm, az. Bizi bura müdür gətirib, müdür də gəlib haçan desə ki, çıxın gedin, onda çıxıb gedəcəyik, bildin? Gəl görüm, az, düş qabağıma. Görərsiz. Thank you.
mən də Lətifə xalaya da deyəcəm ki, Murad onların oğlu deyil. Nə? Oldu elə eşitdi. Ha, Ürkər bacı, bu arvad var, ey. Murad doğulanda onu dəyişdirib. Murad əmmin oğlu deyil. Doğrudan, ey. Mən Murada niyə ağız açdım? Kimdir ki Murad? Görəsəm, doğrudan Murad mənim qardaşım deyil. Balım baş götürüb qaçdı evdən. Qaçdı evdən getdi balam. Atan elədi. Qoymadı ərə verək. Nişanı pozmasaydı. İndi toy eləyib aparmışdılar. Baş götürüb qaçdı balam. Ey, ay ana. Mən dedim xumar bir gün çıxıb gedəcək bu evdən. İnanmadınız mənə. Xumar kimi sayırdı ki? Kimisi ayırdı. Heç məni bacı yerinə qoymurdu. Məni düşmən hesab eləyirdi. Mən dedim, mənə inanmadınız. Məni dəli hesab elədiniz. Gördünüz? Gördünüz axırda nə oldu? Mən deyən oldu. Ana. Gör nə deyirəm sənə. Muradın anadan olduğu gün yadında səni? Nədir ki? O, həmin gecə yadında deyil ana. Neçədən uşaq anadan olmuşdu? Yadında? İndi sən mənim anamdan bezmisən, hə? Neyini be o sənə? Asif, mən də insanam. Az qoca arvaddır da, qoca arvaddır. Səhərdən axşama kimi oturub otağında. Neyini be o sənə? Deyən görün, bəlkə ayaqlarını yuyursan, bəlkə belində gəzdirirsən, mənim xəbərim yoxdur. Hə? Asif, mən işdən bezən insan deyiləm. Amma nə qayırıramsa hamısını urbatsız eləyir. Bütün günü iş görürəm, evi gül kimi saxlayıram. Axırda hicran gələn kimi deyir ki, gəlin bütün günü iş görmür, evdə yatır. Hə, nədir, indi demək istəyirsən, anam yalancıdır, hə? Bura bax, Şəhla, yalancı sənin öz anındır, bildin? Keçən dəfə də gördük də sənin anıdır. Asif, elə niyə deyirsən? Mamın nə günahı var? O özüyü mən vermişdim mama. Bura bax, mənim əsəblərimlə oynama, ağzımı da açma, eşitdin məni. Bütün günü evdəyəm, görürəm hər şeyi, Şəhla. Kör deyiləm. Sən hələ qaynanalar görməmsən. Asif, valla çox və sənin yanında heç nə demir. Sən olmayanda mailə sözləri deyib ki, valla xətrimə deyil. Sən yaxşı ol deməsin. Asif, tək ödə ilə. Şəhla, kəs səsi və axırıncı dəfə mən səni xəbərdarlıq edirəm. Bir də gəlib mənim anamdan mənə şikayət eləmə, eşitdin məni? Nə deyirsə, haqqına deyir, əcəb eləyir deyir. Sən yaxşı ol deməsin. Mən indi başa düşdüm. Yəqin ki, mən evdə olmayanda sən arvada yaxşı qulluq eləmirsən. Ona görə o da deyil. Ana,
Mən azmışam. Az çağırsan yeri get de. Eşitmirsən uşaq çağırır. Bağışlayayım, mən sizi yenə narahat eləyirəm. Siz bayaq getdiniz, mən danışa bilmədim. Tələsirdim, buyurun, nə deyəcək? Tural müəllim, mən valla bilmirəm necə sizə deyim bunu. Mən bu adamların yanında da danışa bilmədim. İki nəfər var, onlarla danışmışam, onlar gələcəklər işlə əlaqədar. Belə bilsəydim, mən valla heç cəmaata da söz verməzdim. Bunu kaşkı bilən deyərdiniz mənə, amma mən də Murada söz verdim. Yox, problem deyil. Hələ onsuz da işə götürülməyiblər. İzran xanım, mən deyəsən sizə fikrimi izah eləyə bilmədim. Murad mənim dostumdur. Onlar da Muradın qohumlarıdır. Mən indi Murada deyə bilmərəm ki, onları işə götürmürəm. Eybi yox, yenə lazım olsa sizin dediyiniz adamları da çağırarıq. Tural müəllim, mən sizə demək istəyirəm ki, bilirsiniz, valla... Bilmirəm necə izah edeyim sizə ki, yəni o adamları mən tanıyıram. Özü də çox yaxından tanıyıram. Yəni onları mən heç məsləhət görməzdim işə götürəsiz. Necə yəni yaxşı adamlar deyil? Burada heç demədiniz axı tanıdığınızı. Valla onların yanında danışa bilmədim. Mən onları yaxından tanıyıram. Onların ikisi də yalancıdır, oğrudur. Onlar ikisi də sizin işinizi, sizin nüfustan sala bilərlər. Mən bunu sizin üçün deyirəm, yəni. Nə danışırsınız? İnanın ki, Tural mənim düz deyirəm. Sonra mən istəmirəm siz peşman olasınız. Yaxşı, mən bir tədbir görərəm. Yaxşı. Oldu. Sağ olun. Alo. Murad, biz axı belə danışmamışdıq. Səndən bunu gözləməz. Başa düşmədim, Tural, nə olub? Bəs axı, mən sənə etibar eləyirəm. Neçə dəfə dedim ki, bildə kimi gətirirsən. Tural, başa düşmədim, kimi gətirmişəm kimi? Nə danışırsan? Eşitdim o gətirdiyin adamlar oğlu. Nə? Oğru? Kimi deyirsən sən? Gülgəz xala gəlir. Tural, sən nə danışsan, ola bilməz. Buna sözlü mənə deyirsən. Çatdırdılar da, tanıyanlar var imiş. Kim deyib, qardaşım? Kim deyib sənə? İzran xanım, mənə zəng elədi ki, o adamları tanıyır. Murad, mən belə deməmişdim axı sənə. Tural, qardaşım. Birincisi, Gülgəz xala mənim qohumumdur. Mən ondan bir evdə yaşayıram. İkincisi də ki, mən tanımadığım adamı bura gətirmərəm. Belə çıxır ki, sən məni tanımamsan da. Hicran xanım elə dedi ki... Tural, mən gedib Hicran xanımdan danışaram. Görəm hələ o Gülgəz xala gəli hardan tanıyır. İncimə qardaşım, mən sənə inanıram. Sadəcə o elə dedi, əsəbləşdim.
Yaxşı, mən sənə zəng eləyəcəm qardaş. Oldu, oldu. Cəhənnəmdəsən, Asif. İfritə, Əmir, ifritə. Hardan gəldi, çıxdıq biz bura? Allah ki, gedək buradan, istəmirəm burada işləmək. Mən işləmək istəyirəm. Gözü çıxsın lətfənin. Görmürsən, günümüzü qara edib. Başqa evə çıxsınlar, başqa evə çıxsınlar. Elə bir dədəsindən qalıb evi. Mərdanlı iddana. Gəldi, oğlan doğdu, ev qaldı burada. Ay deminləri, ondan bundan qalıb, oğruyublar uşağı. Yaxşı, o tərəfə baxma, Murad gəlir. Gülgəz xala, sən bu Hicran xanımı hardan tanıyırsan? Nə olub ki? Zəng gəlib Turala. Heç bilirsən, sizin haqqınızda nə deyib ona? Nə deyib ki? Deyib ki, Gülgəz sizi tanıyır. Sizi oğru kimi tanıdım Turala. Nədir ki, nə olub ki? Niyə soruşursan? Ana, bilirəm desəm əsəbləşəcəksən. Əsmər deyəndə o sözləri mən öz qulağımla eşitdim. Dedi ki, Murad Mürsəl əminin oğlu deyil. Həmin gecə sənin qızın olub. Ülkər, taqətim yoxdur cavab verməyə sənə. Məni yorma. Ağıl eləməsin. Murad mənim balamdır. Onu mən fikirləşəndə mən havalanıram. O da qala gerçək olar. Ürəyim partlayır mənim. Murad mənim balamdır. Eşitdin? Gətiriblər 9 aylıq hamilədir, qəza keçirdib. Ananın vəziyyəti necədir? Kəllə beyin travması alıb. Yaxşı, gedək. Nabat xala, qoy minnətdən yatsın. Yaxşı. Nə oldu ana, hə? Nə fikirləşirsən? Bilirsən, mən niyə Əsmərin sözlərinə inanıram? Çünki Əsmər o sözləri deyəndə xalam onu susturmağa çalışırdı. Bax, ona görə də onun sözlərinə inanıram mən. İnanmırsan mənə? İstəyirsən, gedək həkimə yoxlatdıraq Muradı. Bu nə danışıq? Ağına gələn danışma. Murad mənim balamdır. Onu dünyaya mən gətirmişəm. Onun əziyyətini mən çəkmişəm. Mən Muradla nəfəs alıram. Ağına gələn danışma. Ana, mən dəli deyiləm. Nə danışdığımı çox gözəl bilirəm. Sən inanmaq istəmirsən mənə. İnanmırsan, inanma. Ev yoxdur. Amma vaxt gələcək, hər şeyin üstü açılacaq. Bax, onda deyəcəm sənə. Deyəcəm sənə. Ola bilməz. Ola bilməz. Ola bilməz. Sən
sen quran, vayına oturum onun elə. Gördün Ayma, sana dedim dana cehennem olaq gedək burada. O bizi qoymayacaq, biz burada qalaq. Qələt eləyəcək, o mənim pis üzümü görməyib hələ. Gülgəz qalaq, kimdir o qız, hardan tanırsan onu? Kim olacaq bala? Mənim qızımın gözü çıxmış baldızıdır bu. Nə? Doğrudan? Hə, dana, a bala, ay başa dönüm. Qızım o evə girəndən baldızın əlinə günü qaradır. Ciyarı yansın, bilirdim elə belə eləyəcək. Odaya, bəyaqları sənin yanından bizə apar deyə otağa. Onda bizə dedi ki, çıxın cəhənnəm olun, gedin buradan. Biz ona görə gəlib burada dayanmışıq. Axı, niyə belə eləyir? Nə probleminiz var sizin onunla? Heç nə bala, qızımın daşı düşüb başına. Elə ona görə qız qarifdana, elə canı belə çıxacaq olun. Onun Turala zəng eləməyi heç yaxşı olmadı. Adı pisdir. Ona deyib ki, siz saçansa oğurluq eləmişsiniz. Qələt eləyir, belə yalan deyir. Allah ona qənim olsun. Onu görüm, qarabaxt olsun. Dayan bir, gedib onun başında bir tük qoymayacaq. Görərsən indi. Yasa, lazım deyil. Mən özüm danışaram Turalı. Problem yaratmaq lazım deyil. Yox, ey Aybala. Axı, niyə belə eləyir? Bizi niyə biyabr eləyir axı o? Başa düşürəm, mən Turalla danışaram. Gedib dalaşmayın, sonra mənə zəng edib deyəcək ki, niyə dalaşıblar? Yəni, mən bura problem yaratmağa gəlməmişəm, problem əl eləməyə gəlmişəm. Yox, ey, niyə belə eləyir axı o? Niyə zəh vurub bizi biyabr eləyir? Gedir onun başına oyun açacağım, görərsən. Yaz xala, dedim axı, xahiş elədim sizdən, lazım deyil. Mənə problem yaratmayın orada. Yox, ay Tovba, narahat olmaya yavaş-yavaş danışacağım. Bax, siz mən niyə başa düşmüşsünüz? Sonra götürüb Tural ona zəng eləyəcək. Ay bala, sən narahat olmaya, biz qohumuq. İndi Allah bilir nəyə hisslənib dana, sən narahat olma, yavaş danışacağım. Axır bilməm Gülyaz xala, necə danışırsa danışın, mənə problem yaratmayın. Xahiş edirəm sizdən, Tural mənə zəng eləməz. Olar Xızıran xanım. Olar, gəl. Gətirdin? Bəli. Nazım gəlib? Xeyr, gəlməyib. Gələndə demə mənim otağıma gəlsin, yaxşı? Bəli, oldu. Ay Hicran, ayıf dön səndən ötürü belə hərəkət edirsən. Heç səndən gözləməzdin. Niyə belə elədin? Siz yenə mənim otağıma gəldiniz. Nə istəyirsiniz, hə, siz məndən? Nə istəyirsiniz? İstəyirsiniz ki, müdürü çağırım gəlsin, əlinizdən qolunuzdan yapışsın, atsın bayra, hə? Sən də onu istəyirsən, dana. Niyə zəhvurur müdürə demirsən ki, mən oğruyam? Oğruyam mən? Utanmırsan, belə hərəkət edirsən? Nə oldu, əz? Elə bilirdin, sən deyən kimi bizi göndərəcəklər. Bən niyə göndərmədilər? Sən Allah, o nə hərəkət idi elədin? Mənim nə əl əririmi görmüşdün ki, gedib deyirdin? Nədir? Bəlkə səhv deyirəm, hə? Üzüyü götürən siz deyildiniz? Nə hi, nə? Arsif qızını qovandan sonra gətirib qaytardın da üzüyü. Biz axmaq sayırsınız siz? Əgər sən düz deyirsənsə, balam ölsün. Yalansa iki gözündən olum. Əgər mən üzüyü uğramışdımsa, nəyə gətirib qaytardım? Elə aparıb satardım da, lan. Çıxın bayra. Çıxın bayra! Allaha şükür ki, sənin umuduğa qalmadıq. Murad həll edib hər şeyi. Gördün, pisliyin özağa qaldı. Sizə deyirəm, çıxın bayra. Gedəcəyik. Burada qalmayacaq ha. Gəl, gəl bana, gedək. Bu heç yaxşı olmadı. Of, Tural müəllimin yanında da bir abir oldum. Amma siz görərsiniz. Görün mən sizi burdan necə rədd edirəm, dayanın. Gözləyin. Lətfə, mən işə gedirəm. Neçə vaxtı düzəlməli gedib gələ bilmirəm, söz söhbət olub. Nərdə? Nə olub? Murad
doğulanda xəstəxanada neçə uşaq doğulmuşdu?